Qədirxum haqqında danışmaq Peyğəmbərimizin xüsusi tapşırıqlarından biridir. Peyğəmbər öz xütbəsində təkid edir ki, kim bu xütbəni eşitdisə, gərək başqalarına da çatdırsın. Burada deyilən sözləri eşidənlər eşitməyənlərə çatdırsın. Qədirxum haqqında danışmaq çox vacib məsələdir. Qədirxum hələ aktuallığını saxlayacaq, həmişə də bu aktuallıq gündəmdə olacaq. Qədirxum barədə danışmaq, onu qeyd eləməyin də çox böyük əcri var, çox böyük savabı var. Peyğəmbərimizin sünnətinə əsasən 3 gün bu bayram qeyd edilməlidir. Çünki özü də orada 3 gün beyyət alıb insanlardan. Qəribə bir hərəkət eləyib Peyğəmbər, buyurub ki, hamı gəlib, əl verib, əli ilə beyyət eləməlidir. Deyiblər, ya Rasulallah, ümumi beyyət olsa olmaz, xeyr, hamı gəlib əl verməlidir.